Herkese hoş geldin inşallah. Bugünkü mövzumuz nedir? Bugünlerin biz xurmanın xeyrindən danışacağız. Xurma bu soyuq havalarda nəyə xeyirdir inşallah. Qardaş, sənə bunun 1 kilosu? Bunun 1 kilosu 1.50 qədər. 1.50 qədər. Bəli, bəli. Hala, 1 kilo verir bizə inşallah. Hoş olsun. Sual edə bilərsiniz ki, ilin bu soyuq fəslində xurmanın nə kimi xeyirləri var? Böyrək daşları və xərçəngə qarşı. Eyni zamanda anemiyanı aradan qaldırmaq. Sağlam və qalın saçlara sahib olmaq, şiddətli öskürəyi aradan aparmaq və digər xəstəliklərin təbii müalicəsidir.